Salam mənim dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugün yeni bir videomuzda biz yenidən görüşürük. Keçən dəfə də sizə söz verdiyim kimi bugündən başlayaraq aktyor sənətinin xırdalıqlarını sizə öyrədəcəm. Sizə bu sahədə yol göstərəcəm. Əziz dostlar, bildiyiniz kimi çəkdiyim ilk 5 seriyamda Azərbaycandakı vəziyyətdən, oradakı yalançılardan, saxtakarlardan danışmışdım sizə. Bugündən başlayaraq isə sırf bu sahənin xırdalıqlarını sizə öyrədəcəm. Bugün çəkəcəyim videolarda ümumi olaraq aktyor sənətindən danışacağım. Aktyor sənətinin sirlərini sizlərlə bölüşəcəm. Amma əlbəttə ki, bəzi texnikalardır, bəzi önəmli biliklərdir. Onları da sizinlə elə bu videolarımda da, bu videomda da paylaşacağım. Əziz dostlarım mənim. Bugün hissə-hissə videolar çəkəcəm, əvvəldə olduğu kimi. Bunun səbəbini sizə əvvəl də demişdim. Mən çəkdiyim videolarımı həm YouTube, həm Instagram, həm də TikTok hesablarımda üçündə də birdən eyni anda paylaşıram və TikTokda 10 dəqiqədən artıq video paylaşmaq mümkün olmadığı üçün ona görə də hissə-hissə 9-10 dəqiqəlik videolar çəkirəm və elə paylaşıram. Həm belə daha effektiv olduğunu hiss edirəm, bilirəm. Əziz dostlarım mənim, dediyim kimi aktyor sənəti çox gözəl bir sənətdir, ilk öncə onu deyim. Amma siz bu sənətə gəlmədən öncə əlbəttə ki, özünüzə sual verməlisiniz ki, həqiqətən bu sahəni, bu sənəti istəyirsinizmi, sevirsinizmi? Bu sizin üçün keçici bir həvəsdirmi, yoxsa həqiqətən qəlbinizdən gələn bir şeydirmi? Bunları ilk öncə ayırd eləməlisiniz. Daha sonra isə əgər həqiqətən ürəyinizdən gəlirsə bu sahəyə addım atmaq, ondan sonra bu sahəyə gələ bilərsiniz. Əziz dostlarım mənim, çünki mən indiyənə kimi Azərbaycanda deyirəm, olduğum yerlərdə buna fikir verirdim ki, yəni bizim ölkədə məsəl üçün oğlanlar, qızlar gəlirlər, ondan məsələn eləsi var deyir ki, mən yaraşıqlıyam, mən gözələm, mən bu sahədə qabağa gedəcəm. Niyyətimdə məşhur olmaqdır. Gözəlliyim, yaraşığım var. Deməli mən qabağa gedəcəm. Belə fikirlərlə gəlirlər. Əlbəttə ki, bu düzgün fikir deyil. Və ya eləsi var, sırf yaraşığına, gözəlliyinə görə yox, sadəcə olaraq məşhur olmaq istəyir. Yəni heç baxmır yaraşıqlıdırmı, gözəldirmi ki, onlar əlbəttə ki, aktyor sənətində önəmli deyil. Aktyor sənətində önəmli olan istedad və özlərində çalışmaqdır. Sırf məşhur olmaq üçün gəlirlər bu sənətə və dediyim kimi, mən məşhur olmaq istəyirəm, gəlim bu sənətə, istedadımın, biliyimin çox da önəmi yoxdur, əşi nə var ya, aktyorluq eləməyə. Əlbəttə ki, elə deyil, əziz dostlarım mənim. Aktyor sənəti həm çox gözəl sənətdir, həm də çox çətin sənətdir. Asan kimi, bəzən asan kimi görünür, amma əslində hər yerində, hər hissəsində çox, amma çox çətin bir sənətdir. Dediyim kimi, siz ilk öncə özünüzə sual verməlisiniz. Bayaq da dediyim kimi, bu sahəni həqiqətən sevirsinizmi? Və deyək ki, həqiqətən qəlbinizdən gəlir, bu sahəyə addım atırsınız və bilməlisiniz ki, gerçəkdə aktyor sənəti nədir, aktyorluq nədir? Əziz dostlar, mən sizə əlbəttə ki, burada hər şeyi belə deyim də, belə deyim, doğru dildə deyəcəm. Yəni daha aydın başa düşülən dildə, elmi dildə yox. Çünki mənim burada məqsədim əlbəttə ki, elmi olaraq, elmi danışmaq deyil, sizləri maarifləndirmək, başa salmaqdır. Elə danışmaq, elə şərait yaratmağımdır ki, siz başa düşə bilərsiniz məni. Əziz dostlar, bir cümlə ilə aktyor sənəti elə bir sənətdir ki, burada aktyor adı altında filmdə, serialda, tamaşada çıxış eləyən aktyor onu izləyəni, yəni izləyiciyə oynadığı obrazı hiss elətdirməkdir. Oynadığı obrazı ona başa salmaqdır. O obrazın orada həmin o filmdə və ya serialda və ya tamaşada rolu nədir, onun missiyası nədir, bu adam nəyə görə, indi nə vəziyyətdədir, yaxşımı, pismi, doğrudurmu, yoxsa yalancıdırmı? Əlbəttə ki, aktyor bunları ilk öncə özü başa düşüb, öz içində bunları otuzdurmalıdır və daha sonra rolunu oynamalıdır və rolunu oynayaraq da tamaşaçını oynadığı obraza inandırmaqdır. İlk öncə özü inanmalıdır oynadığı rola.
Sonra isə tamaşaçını inandırmalıdır. Və dediyim kimi tamaşaçıya duyğunu, yəni hissi ötürməkdir. Dediyim kimi bu adam indi nə vəziyyətdədir, yaxşımı, pismi, bu vəziyyətə o necə gəlib çıxıb, nəyə görə belə olub, pisdirsə əgər və ya yaxşıdırsa əgər, niyə görə belə olub, indi hal-hazırda missiyası nədir, onun görmək istədiyi işlər nədir və onun ətrafında kimlər var, ailəsi varmı, yoxmu? Yəni belə xırdalıqları aktyor öz üzərində cəmləməlidir və daha sonra artıq obrazını oynamağa başlamalıdır. Öz obrazını başa düşməyən, mənimsəyə bilməyən aktyor heç vaxt çıxıb səhnədə o rolu oynaya bilməz. Necə oynayar? Çıxar, yəni bir-iki şey göstərir, amma tamaşaçısını inandıra bilməz. Tamaşaçı bundan zövq almaz, o hissi almaz və bununla da həmin o obraz heç yaranmadan sönər, bitər. Ona görə də əziz dostlarım, yəni aktyorun işi budur. Yəni aktyor sənəti bu deməkdir. Və dediyim kimi aktyorluq çətin bir sahədir. Məsəl üçün biz çəkilişlərdə olanda bizim elə olurdu ki, hər insan məsələn öz səhnəsini gözləyirdi əlbəttə ki, oynamaq üçün və müddət o qədər uzanırdı ki, insan əlbəttə ki, ürəyi sıxılırdı. Amma aktyorun da əsas işlərindən biri budur ki, aktyor səbirli olmalıdır. Yəni öz oynayacağı oyunu yeri gələndə saatlarla durub gözləyə bilməlidir. Yəni əsas məsələlərdən biri aktyor səbirli olmalıdır. Aktyor heç vaxt deməməlidir ki, yəni mənim səhnəm nə oldu, mən tez oynayım, çıxım gedim. Aktyor gözləməlidir. Biz orada çəkilişlərdə olanda məsəl üçün elə oldu ki, saatlarla oynayacağımız səhnəni gözləyirdik. Səhnə vaxtımız çatanda gedib oynayırdıq. Yəni dediyim kimi əziz dostlar, aktyorluq çətin sahədir. Bu sahəyə gəlmək istəyirsinizsə, həqiqətən özünüzə sual verin və bu sahənin çətinliklərini görün, incəliyin görün. Həqiqətən bu qəlbinizdən gələn bir şeydirmi və qəlbinizdən gələn bir şeydirsə, o an üçünmü belədir, davamlı mı olacaq bu hər zaman və çətinlikləri görəndə bu çətinliklərə qatlaşa biləcəksinizmi, yoxsa tez vaz keçib gedəcəksinizmi? Mən sizdə bunu məsləhət görürəm. Çünki dediyim kimi o qədər çox insan var ki, hal-hazırda Azərbaycanda bu son 3-4 ildə bəzi dediyim kimi o yalancı saxtakar akademiyalar, kurslar açılıb. Ona görə də kim ki də görür, gedir o dəqiqə ki, əsas məqsədləri nədir? Məşhur olmaq. Əgər yaraşıqlıdırsa və ya gözəldirsə də o da onun da əlində bir əsas kimi tutur ki, mən yaraşıqlıyam, mən gözələm, deməli qabağa gedəcəm. Əziz dostlar, bu model yarışması deyil. Bu aktyor sənətidir. Burada gözəllik, yaraşıqlılıq bir üstünlükdür, amma ən əsas şey deyil. Əlbəttə ki, insanın öz fitri istedadının olmağı və həm də özlərində çalışmağı. Baxın, unutmayın dostlar. Elə insan da var ki, deyir ki, mən istedadlıyam, çalışmağıma heç ehtiyac yoxdur. Xeyr, belə şeydən söhbət belə gedə bilməz. Aktyorun istedadlı olmağı çox böyük üstünlükdür. Yaraşıqlıqdan, gözəllikdən daha böyük üstünlükdür aktyor sənətində. Amma aktyor özlərində mütləq çalışmalıdır. Yaraşıqlı, gözəl olmağı da üstünlükdür. Amma bunların hər ikisi onda varsa da, istedad, yaraşıq, gözəllik. Amma bu demək deyil ki, onun iştirakı 100% tamamlanıb, bu adam hər rol oynaya bilər, bu artıq aktyordur. Hər aktyor özlərində çalışmalıdır. Mən özüm belə hər adım məsəl üçün təkrar edirəm, filmdə, serialda çıxış edirəm, teatr tamaşasında çıxış edirəm. Çıxış etməsəm belə, çıxış etmədiyim dövrlərdə belə özlərimdə çalışmağa davam edirəm. Təkcə elə, heç kəslə yox, təkcə özüm. Çünki dediyim kimi, aktyorluq məşq tələb edən bir prosesdir. Sən məşq eləməlisən ki, sənin qabındakılar təzələnsin, biliklərin təzələnsin. Ona görə də əziz dostlar, aktyor sənəti bu cür sənətdir. Dediyim kimi, istedad bu işin 70% idisə, 30% də onun çalışmağıdır. Əgər sən çalışmadınsa, qabında 70% qalacaq. Bəlkə sən bir-iki rolda oynayacaqsan, baş rolda elə qabağa gedəcəksən, amma bu uzun ömürlü olmayacaq. Əziz dostlar, birinci hissəni bitirirəm. İndi keçsəm ikinci hissəyə. İkinci hissəmi də mütləq izləyin. Orada da yəni aktyorluğun sirlərini bölüşməyə davam edəcəm sizlə.